Xoş gördük dəyərli müştərilərimiz. Belə bir evimiz çıxıb satışa. Evimiz yerləşir Binə Safxoz 160 nömrəli. Marşrutun son dayanacağında da çox gözəl zövqlə dizayn işlənib. İnşallah evlə tanış eləyim sizi. Girəndə gözəl bir dənə gözəl həyəti, maşallah. Həyətinə maşın yerləşir tam. Kombi xəttlərinə kimi hər bir şey qoyulub, padvala girişi var. Kürsülü evdir. İnşallah evlə tanış eləyim sizi. Çox geniş, gözəl evdir. Bəli, koridor sistemlidir. Girəndə bax belə gözəl bir dənə koridordur. Burada geniş bir dənə, maşallah olsun gördüyünüz kimi. Geniş bir dənə qonaq otağımızdır. Pəncərəsində kimi hamısı gördüyünüz kimi şəbəkədir. Burada bir yataq otağımızdır. Maşallah olsun. Zövqlə dizaynla işlənib hamısı. Çox gözəl. Qapılarına kimi hamısı bahalı qapılardır. Burada sanitar sanuzel qovşağıdır, aksesuarlar hamısı quraşdırılır. Burada bizim ikinci yataq otağımızdır. Maşallah olsun. Həqiqətən gözəl zövqlə dizaynla işlənib. Burada da bizim geniş mətbəxtimizdir. İnşallah mətbəxlə tanışırıq. Gördüyünüz kimi çox geniş, gözəl mətbəxtimizdir. Lüstrluğa kimi hər bir şey qoyulub. Hörmətli müştərilərimiz, bu evimizin qiyməti çıxıb 58 min manatına satışa. İnşallah istəyən olsa profildə nömrəmiz var, əlaqə sarın. Allah xeyrini versin.